Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. May ayının o 27-si. May ayının 27-si iyun ayının 2-sinə kimi, 2-sinə qədər vaxt oldu. Belə bir gözəl Chevrolet Cruze-umuz. 2015-ci il, o ki deyildim, ən ucuz maşınlar bizdə. Bəli, gözəl qardaşım. Ucuz olduqca, ucuz qiymətə çəkib paylaşanda ürəklə paylaşıram. Yoxsa mən 10 minlik maşını durub 15 minə tərifliyim sizə ki, sonra da deyim ən ucuz maşın bizdə. El orada baxanda ikinci dəfə, bir dəfə alladaram, bəyənərsən, ikinci də heç yaxın gəlməsən, üzümə də baxmasan, çevirəsən ki, qoy getsin. Bu günlərim sizlərə 2015-ci ilin Chevrolet Cruze. Cəmi qiymət 17 min, 17 min nə idi? 11.800 manat. 11.800 manat. Mənim fikrim Vegonex-də qalır. Sizlərə jackpot qiyməti Vegonex gətirirəm. 11.800 manat. 2015-ci il. Burada vuruq ola bilməz. Vuruq olubdur. İki dənə detalında arxa hissədə. Bu ferdə bir də koloda yüngül var. Maşın böyük monitordur. 200 kilometr gedir. 200 gedir ha. 270. 270. 270, 270 ürəklə deyirəm. Mən biraz 200, 270-də artırdı, eybi yox. Gəl. Maşınımızın hal-hazırda problemi nədir? 4 dənə təzə təkər yerindədir, yarmışır, udar vuruq yoxdur. Sadəcə bizi də maşınımızı ximsiz ki. Salon ximsiz ki, ürəyin istəyən kimi elətdir və sür. Böyük monitor gördüyün kimi. Heç bir problemi yox. Təkərlər normal. Yox, arxa hissə yeyilibdir, yarımışbordur. Ön hissələr qəşəng idi. Maşın super vəziyyətdə. 2015-ci ilin Chevrolet Cruze. Ünvanımız Gəncə şəhəri Yarmarkanın yanı. Əlaqə nömrə profildə var. May ayının 27-si çəkib paylaşıram. İyun ayının 2-sinə qədər vaxt qoyuram. Əlaqə nömrəmiz təbii ki profildədir. Nə vaxt istəsəniz əlaqə saxlaya bilərsiniz. Heç bir problemi olmayan bu maşınımız cəmi 11.800 manat. Yolunuzu gözləyirəm. Öpürəm sizləri, var olun. Satdıqla maşınlarınız varsa yaxınlaşa bilərsiniz.